Bakı Şəhər İcra Hakimiyyəti də xəbərdarlıq yayıb. Xəbərdarlıqda bildirilir ki, son günlər aparılan dezinfeksiya işləri zamanı bəzi şəxslərin özlərini icra hakimiyyəti strukturlarının işçiləri kimi təqdim etməsi və pullu xidmətlər göstərməyə cəhd etməsi barədə məlumatlar daxil olur. Bütün bunlar nəzərə alaraq bildirilir ki, dövlət balansında olan binalarda, binaların bloklarında, liftlərdə, həyətlərdə və ümumi istifadə yerlərində dezinfeksiya işləri dövlət vəsaiti hesabına aparılır və bunun üçün heç bir vəsait tələb edilə bilməz. Bakı Şəhər İcra Hakimiyyəti belə hallar mövcud olduğu təqdirdə hüquq mühafizə orqanlarına və 492-63-11 qaynar xəttinə müraciət ünvanlamağı xahiş edir.